Ümumtəhsil məktəb şagirdlərinin mütaliə vərdişlərinin təkmilləşdirilməsi və onlarda mütaliə mədəniyyətinin formalaşdırılması ilə bağlı müxtəlif layihələr, tədbirlər həyata keçirilir. İlk növbədə oxunması məsləhət bilinən Azərbaycan və dünya ədəbiyyatının tanınan yazıçı, şair, habelə dramaturqlarının siyahısı hazırlanıb. Məlum olduğu kimi, Azərbaycan ədəbiyyatının tarixi çox qədimdir. Əsrlərdən bəri inkişaf eləyən Azərbaycan ədəbiyyatı, o cümlədən dünya ədəbiyyatının humanist ruhlu ədəbi əsərləri, seçmə nümunələri hər bir şəxs üçün əsl həyat məktəbidir deyə bilərik. Bu baxımdan da hamımız bilirik ki, mütaliyə, ədəbiyyat şagirdin insanın formalaşmasında, kamilləşməsində, onun dünya görüşünün genişlənməsində, mənəvi dəyərlərinin formalaşmasında özünə məxsus rolu var. Lakin bildiyiniz kimi, hazırki dövrdə texniki tərəqqinin yüksək olması, müxtəlif elektron vasitələrin istifadəsinin genişlənməsi müəyyən mənada insanları biraz mütaliədən uzaqlaşdırmışdı. Və mütaliə sahəsində görülən işlər, şagirdlərin mütaliəyə, ədəbiyyata marağının artırılması sahəsində görülən işlər nisbətən zəifləmişdi. Bu baxımdan 2014-cü ildə Təhsil Nazirliyi tərəfindən ümumtəhsil məktəb şagirdlərinin mütaliə vərdişlərinin təkmilləşdirilməsi və onlarda mütaliə mədəniyyətinin formalaşdırılması ilə bağlı bir əmr imzalandı. Eyni zamanda müxtəlif tədbirlər keçirilib. Tədbirlər müxtəlif məktəblərdə ədəbi-bədii gecələr keçirmək, qiraət müsabiqələri təşkil etməkdən ibarət olub. Bundan başqa, kitabxanalarda seçilmiş kitabların oxunması və müzakirəsini təşkil etmək də nəzərdə tutulan ilk tədbirlərdən olub. Eyni zamanda şagirdlərin iştirakı ilə filmlər, tamaşaların qurulması işləri də görülüb. Reallaşdırılan layihələrdən biri də ədəbiyyat biliciləri layihəsidir. Rəqabət mühitinin formalaşdırılması məqsədi ilə şagirdlərdə ən fəal oxucu, ən çox bədii əsər oxumuş şagird, ən çox sevdiyim ədəbi qəhrəman, bu mövzularda, müxtəlif mövzularda müsabiqələrin, inşa müsabiqələrinin keçirilməsi də tövsiyə olunur. Lakin bu mütaliə sahəsində aparılan işlər yalnız yerli təhsil dairətmə orqanları səviyyəsində qalmadı. Təbii ki, Təhsil Nazirliyi olaraq biz ötən dərs ilindən etibarən, yəni 2015-16-cı dərs ilindən etibarən hal-hazırda da davam etdirilir. Ədəbiyyat biliciləri adlı bir müsabiqə təsis olundu. Bu müsabiqə 3 mərhələdən ibarət təşkil olunur. Qeyd edək ki, layihənin məqsədi məktəblilərin Azərbaycan və dünya ədəbiyyatının görkəmli nümayəndələrinin yaradıcılıqları haqda məlumatlılıq səviyyəsini yoxlamaqdır. Eyni zamanda ədəbiyyat nümunələrinin məktəblilər tərəfindən mütaliə olunması vəziyyətini öyrənmək, mütaliə sahəsində xüsusi fəallığı ilə fərqlənən şagirdləri aşkara çıxarmaq, habelə mütaliə meyli və maraqlarını gücləndirmək üçün yeni addımları müəyyən etmək də məqsədlərdən sayılır. Müsabiqənin birinci mərhələsi məktəb, ikinci mərhələsi rayon və ya şəhər, üçüncü mərhələsi isə respublika səviyyəsində keçirilib. Məktəb üzrə seçimdən keçən 3 şagirdin adı rayon təhsil şöbəsinə göndərilib. Daha sonra seçilən uşaqların bilik səviyyəsi araşdırılıb. Araşdırma mərhələsi bitəndən sonra artıq hər rayon və ya şəhər üzrə iştirakçıların sayı nəzərə alınmaqla 1 və ya 3 şagird respublika mərhələsinə göndərilib. Respublika mərhələsində müsabiqə mərkəzləşdirilmiş qaydada keçirilib. Hər şagird 10 suala yazılı cavab verib. Təklif olunan 3 müstəqil inşa mövzusundan biri seçilərək şagirdlər tərəfindən yazılıb. Bu yazılar, deməli, sualların hər biri maksimum 10 balla qiymətləndirilir və inşada 10 ballıq şkala ilə qiymətləndirilir. Yekun olaraq şagirdin yekun balı həmin bu balların toplusu hesab olunur və reyting cədvəlinə əsasən ən çox bal toplamış şagirdlər mükafata layiq yerlərə və həvəsləndirici yerə layiq görülürlər. Biz ötən il müsabiqə təşkil olunandan sonra şagirdlərin bu sahəyə marağının nə qədər artdığının şahidi olduq. Yəni, müsabiqə ictimaiyyətə açıqlandı, məlumatlanma getdi, yəni şagirdlərin fikirləri səsləndirildi. Mükafatlandırma mərasimində bizim şagirdlər inşa yazanda, onlardan alınmış müsahibələr səsləndə hamı bildirdi ki, həqiqətən görünür ki, bu uşaqlar mütaliəli uşaqlardır. Onların nitqi, fikrini ifadə etmə qabiliyyəti digərlərindən çox-çox seçilirdi. O yüzden Nazirlik növbəti dərs ilində də müsabiqənin keçirilməsini nəzərdə tutub.